İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Sevilən Space televiziyasında mübarək Ramazanın 3-cü günündə dualarımızla sizləri xoş gördük. Əziz inamsevərlər, bilirsiniz ki, Ramazan boyunca hər gün inamda mövzumuz İslamda oruçluqdur. İnamın bu dəfəki qonağı, hamımızın sevimlisi, dəyərli ilahiyyatçı Ağa Məllim Hacı Bəylidir. Dəyərli Ağa Məllim, buyurun. Hoş geldiniz. Sağ olun. Şərəf verdiniz. Sağ olun. Aziz. Şükürlər olsun Rəbbimizə. Allah oruç namazlarınızı qəbul etsin. Cümləmizdən inşallah. Nə gözəldir. Ağzı dualı, nəfəsi dualı, məmləkətinə, dövlətinə xidmət yolunda, maarifləndirmə işində, inamda bir aradayıq. Ağa müəllim, vaxtımız məhdud olduğuna görə dərhal sualı keçək. Mən bugün daha çox sizə istəyirəm ki, Ramazanda xeyirxahlıq, yəni digər aylardan fərqli olaraq, ayların sultanı Ramazanda xeyirxahlıq nəyə vəsil ola bilər? Buyurun. Təbii ki, Ramazan ayı Rəbbimizin bir rəhmət ayıdır. Özəlliklə bu 10 günün içərisində də qul çalışmalıdır ki, Allah ona rəhmət nəzəri ilə baxsın. Bu deməkdir ki, Rəbbimizin bir qula bir dəfə rəhmət nəzəri ilə baxması, cənnətin qapılarını ona açması deməkdir. Dünya ahirətin tarlası deyir Varlıq Nuru aleyhissalatü vesselam. Bu baxımdan bir qul çalışmalıdır ki, o cömərtlik duyğusunu artırsın. Allah cömərtdir. Rəbbimizin əxlaqı ilə əxlaqlanmaq bir mömin insanın ən özəl qayələrindən biridir. Xəsislik isə gerçəkdən bəyənilməyən bir rəzalətdir. Heç bir insan özünə xəsis deyilməsini xoşlamaz. Amma çox qəribədir ki, bəzən zəngin insanlar xəsis sifətini, simasını özündə daşıyarlar. Bu baxımdan möminə, inanana, etibar edənə yaraşan odur ki, o cömərtlik duyğusunu özəlliklə örnək olaraq sevgili Peyğəmbərimizdən alsın. O gözəllər gözəli bu ayların incisi olan Ramazan ayında birinci kimi insanlara nümunə olub. Bizim üçün nümunə olacaq zat ondan başlayır, Əhl-i Beyti başlayır, əshabı başlayır və biz nümunələri oradan alacağıq. Bu baxımdan bir insan haqqında söylüyor ki, biri ehtikaf Ramazan ayının son 10 gündə məsciddə qalmasından deyir, daha gözəli ehtiyacı olan bir insanın ehtiyacını ödəməkdir. Yəni, ümmətdən bir insan əgər möhtaçdırsa, bir insan da zəngin olaraq onun ehtiyacını ödəyirsə və belə bir insan haqqında sevgili Peyğəmbərimiz deyir, mənimlə bərabər 10 gün ehtiqafda qalmasından daha xeyirlidir. Hətta üstündür. Bəli, baxın, bu baxın, başqa bir hədisində buyurur ki, o sevgili Söz Sultan Aleyhisselatü Vesselam ki, əgər bir insan başqa bir insanın dünya dərdinə sahib çıxarsa, Allah da o insanın ahirət dərdinə sahib çıxır. Ahirət əbədi bir yerdir. Aha, mən özür istəyirəm. Bax, mən hər zaman deyirəm, istər mətbuatda, istər televiziyada, öz verilişimizdə, çıxışlarımda da hər zaman deyirəm. Ramazandan əvvəlki aylarda da deyirəm ki, Ramazan, qurban ayı həm də zənginlər üçün bir fürsət ayıdır. Onlar öz mal və mülkləri ilə uca Allahla bazarlıq etmək üçün Rəbbim onlara gözəl bir fürsət verib. Bax, bu məqama toxunun qısa olaraq rica edirəm. Fürsət çox önəmli bir ifadədir. Bunu gerçəkdən dəyərləndirmək, qiymət vermək bir inanan insanın ən özəl cəhəti olmalıdır. Allaha iman edən əgər Allaha etibar eləmirsə, əslində onun verdiyi mülkə də gerçək mənası ilə sahib çıxa bilmir. Belə insanlar pulun əlində xərclənən insanlardır. Rəbbim sənə mal, mülk əgər əta edibsə, bu deməkdir ki, deyir, əhsin. Allah sənə ihsan etdiyi kimi sən də insanlara ihsan et. Bu mal mülk həmişə insanın əlində qalan deyil. O qədər zəngin insanlar axşam yatıb fəqir qalxıblar. Bu bir imtihandır. Madam sənə verilibsə, elm verilibsə, elmin zəkatını verəcəksən. Mal verilibsə, malının zəkatını verəcəksən. Əgər iman verilibsə, imanın da zəkatını verəcəksən. Yəni sənə verilən nə varsa onu paylaşacaqsan. Gözəl şəkildə toplumun içərisində ictimai ədalətin bərqərar olması üçün Allahın göndərdiyi dində Ramazan ayında sadəcə dünyadakı zəngin insanlar zəkatını çıxararsa, dünyada fəqir-füqara insan qalmaz. Allah rəhmət qapılarını açıbsa, bizlər niyə açmayaq? Təbii ki, Rəbbimiz rəhmət qapısını açıb, şeytanın əl-qolunu bağlayıb. Zəncirdə də deyir sevgili Rəsulullah. Amma nəfsimiz şeytan bağlı deyil.
onun ağzını yerə sürtmək üçün, təbii ki, şeytanın belini qırmaq üçün insan qazandığı malı verməlidir. Necə Quran-ı Kərim deyir ki, əyəhsəbu ənnə mələhu əxlədə, o hesab edir ki, malı deyir, onu əbədi həyata aparacaq, xeyir. Ağamam, qaydacıq. Xanım redaktor. Çox sağ olun, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Artıq ilk tamaşaçımız telefon. Ramazanınız mübarək olsun. Çox sağ olun, sizlə belə artıq ilk tamaşaçımız telefon xəttindədir. Eşidək ilk tamaşaçımızın sualını. Buyurun. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Mənim sualım belədir ki, sudurqa xəstəsiyəm. Mən sudurqa əleyhinə dərman atıram. Bəli. O dərmanı atmasam hər gün mən sudurqa tutar. Amma oruç tutmaq istəyirəm. Oruç tutduğum halda, yəni saat hər dəfə səhər 10-11 radələrində həmin dərmanı atıram. Həmin oruc qəbuldurmu, yoxsa qəbul deyilmi? Allah yoxdan var edən Rəbbim bu Ramazanı və bu Ramazanda Quran-ı Kərimi bizlərə sonsuz xəzinəsindən lütf edən Rəbbim sizə şəfa versin, əhsən olsun sizə. Buyurun, ağa müəllim, qısa olaraq. Ölçü budur ki, əgər ciddi xəstəliyi olan bir insan üçün orucun hökmü götürülür. Madam ki, gün ərzində bir-iki dəfə dərman atma məcburiyyətindədirsə bir insan, oruc tutmamalıdır. Həkimlə məsləhətlərsə daha uyğundur mu? Əslində, əgər dərman atırsa, səhər, tutam ki, sahurda, axşam da iftarda dərman ata bilərsə, doktor ilə danışsın, bu cür bu işi yola vermək mümkündür. Ancaq gün ərzində, belə deyək, fərqli vaxtlarda dərman qəbul edən insanlar varsa, onlar dərmanlarını qəbul etməz. Səhətində bir zərər yaradarsa, bəli, çünki ziyanlıdırsa. İnsan həyatı çox önəmlidir haqqatında. Əslində, İslamın hədəfi insanın həyatını gözəl şəkildə qorumaqdır. Təşəkkür edirəm. Xanım redaktor. Çox sağ olun. Telefon xəttində Sevinç xanım gözləyir. Buyurun. Eşidirik Sevinç xanımı. Alo, axşamınız xeyir olsun. Axşamınız xeyir xanım. Sizi salamlayırıq, qonağınızı da salamlayırıq. Çox sağ olun bacım, təşəkkür edirəm. Bu mübarək gündə çox sağ olun ki, belə gözəl veriliş hazırlayırsınız. Buna görə sizə dərin minnətdarlığımızı bildiririk. Sizlər sağ olun bacım, çox sağ olun. Bir sualım vardı. Buyurun bacım. Mənim evimdə bir yardımçım var. O da oruç tutur, mən də oruç tuturam. O bizdə işləyir. Buna görə mənə günah düşürmü? Allah sizə yardım etsin. Onun günahı varmı? Bir məsləhət verərdiniz mənə. Allah sizə yardım etsin ki, siz həm də bunu düşünə bilirsiniz. Allah bunu sizə düşünmə gücü və düşüncəsi verib. Buyurun, ağa müəllim. Yəni, elə insanlar belə insanlarımız var. Bəli, insan əslində, belə deyək, evinə və yaxud da iş yerində götürdüyü bir işçinin haqqına girməməlidir. O bir fərd olaraq, bir şəxsiyyətdir. Belə deyək, bir insanın halal yolla nə yapıb qazanmaq üçün. Amma Ramazanda o da oruç tutur, mən də oruç tutur. Ramazan ayında təbii ki, insanlar işləməli, çalışmalıdır. Keçin də söylədik ki, onun qarşılığında ki, məvacibini alır. Məvacibini alacaqdır. Amma iş adamları, amirlərimiz belə deyək, bu işdə rəhbər olan insanlar çalışacaqlar ki, oruç tutan insanları çox da əzməsinlər, üzməsinlər. Biraz mərhəmət göstərsinlər. Yəni, bu çox önəmlidir. Deyir ki, siz yerdəkilərə mərhəmət edin ki, göydəkilər də sizə rəhmət eləsin. Məmləkətimizdə xüsusi olaraq önəm var. Çünki mənim çoxlu sayda kollektiv idarələrdə çalışanlar var. Hətta rəhbərliklər onlar üçün iftarlar belə düzənləyirlər. Çünki bunun nümunəsi Azərbaycan dövlətinin özünün milli mənəvi dəyərlərinə sahib durmasıdır. Və dəfələrlə demişəm ki, Azərbaycanda milli mənəvi dəyərlərinin təzbikəşi Azərbaycan dövlət başçısıdır. Belə olduğu halda təbii ki, idarələrdə də məmurlar oruç tutanlara təbii ki, etiramla o nümunədən özləri üçün əxs edirlər. Belə söyləyə bilər İslam məsələtlə. Allah razı olsun. Eşidək növbəti xanım redaktor. Tamaşaçımız gözləyir. Buyurun. Axşamınız Axşamınız xeyir olsun. Allah orucunuzu qəbul eləsin. Cümləmizin. Mən bilmək istəyirəm, namazlarımı qutarandan sonra iftarımı aça bilərəm, yoxsa ondan qabaq açım, bunu bilmək istəyirəm. Təşəkkür edirəm, Allah oruc namazlarınızı qəbul etsin. Ağam əlim, buyurun. İftar ağza dur deməyi bacaran bir insanın sahib olduğu bir keyfiyyətdir. Vaxtı təbii ki, əzan verilənə qədərdir. Əzan verildi, bu deməkdir ki, artıq nemətlərdən istifadə edə bilər. İnsan bir xurması ilə, su ilə orucunu açar, namazını qılar, sonra belə də indi əlavə nə yeyəcəksə onu qəbul edə bilər. Allah qəbul etsin, təşəkkür edirəm. Çox sağ olun, redaktor. Bir Facebook sualını istəyirəm, səsləndirəm. Tamaşaçımız yazır ki, nəyə görə Allah oruç tutmağı insanlara vacib buyurub? Təşəkkür edirik, bu da maraqlı və düşündürücü sualdır. Allah verdiyi bir əmirdən məsul tutulmaz və soruşulmaz niyə məni yaratdı, niyə bu əmirləri yerinə yetdi. Təbii ki, oruç tutmanın minlərlə hikməti var. Sadəcə bir cümlə, təbii ki, bir cümlə söyləyək ki, 10 saatdan artıq oruç tutan bir insanın qan təhlillərini aparsanız, onun oruç tutduğu bəlli olacaq. Artıq qanda belə təmizlənmə gedir. Ruhda belə təmizlənmə gedir, dünyada belə təmizlənmə gedir, insanın mənəviyyatında təmizlənmə gedir. İnsan oruç tutduğu zaman
bütün əzalarında qeyri-adi bir dəyişmə var. Bir aylıq bir məktəbdir. O məktəbdən insanın məzun olması üçün, o rizad diplomunu alması üçün Allaha yaxın olması və ki, hədis-i şəriflər buyurur ki, oruc bir qalxandır. Belə bir qalxanla şeytana qarşı mübarizə aparmaq, nəfsə qarşı mübarizə aparmaq, insanın mələkləşməsi, ətrafa qarşı, kainata qarşı insanın həlimləşməsi, gerçəkdən insanın duyğularına sahib çıxması üçün yelkən açması önəmli bir fürsətdir. Bu var ikən belə deyib, ya Rabbi, nə gözəl bir ibadət vermişsən bizə. Bunu yerinə yetirmək daha gözəl olur. Orucun fəzilətindən ruhunuzdan süzülür gəlir. Biz belə deyə bilərik ki, tam məsuliyyətlə ki, yenə də burada yaradan yaradılmışların mənafiyi üçün verilmiş bir hökmdür. Belə deyə bilərik mi? Təbii ki, Rəbbimizin bütün əmrləri insan mənafiyinə. Təşəkkür edirəm, minnətdaram. Xəttə olan tamaşaçımız bölgədən Beyləqan rayonundan zəngləyib. Zeynəb xanım, buyurun. Zeynəb xanım, eşidirik. Alo. Bəli, Zeynəb xanım. Salam əleyküm. Və aleyküm əsalam. Seyid Cəmal müəllim, mən sizi də qonağınızı salamlayıram. Təşəkkür edirəm. Tutduğunuz orucuları da Allah qəbul etsin. Təşəkkür edirəm, sizlərlə bərabər xanım. Sualım isə belə idi ki, bu orucluq ayında bəzi bir çox insanlar vardır ki, xeyirxah, savab işlər görürlər. Bəli. Amma bu gördükləri işləri harda gəldi, bu işlər haqqında hamıya danışırlar. Bəli. Sizin buna fikrinizi bilmək istəyərdim. Bir də Seyid Cəmal müəllim, mən bir zənə onu vurgulamaq istəyirəm ki, bizim evdə Təşəkkür edirik. Əlaqə kəsildi. Allah razı olsun. Biz buradan Beyləqana salam və dualarımızı göndəririk. Buyurun. İnsan xeyir əməlləri görməli, xeyri Allaha ərz edib ona göstərməli. Başqasına reklam edib, nümayiş etdirmənin bir mənası yoxdur. İkinci bir tərəfdən də bəzi əməllər, bəzi işlər var ki, onu təşviq olaraq göstərmək lazımdır. Sahabə-i kiramdan 10 gözəl iş görüb birin göstərərdilər. Hansı ki, o insana lazım olacaq, cəmiyyətə lazım olacaq nümunə idi ki, insanlar görsün, sədaqə necə verilir, tutalım ki, xeyrxahlıq süfrələri necə açılır, yardımlar necə edilir, tələbələrə dəstək necə verilir. Özəlliklə, ən böyük dəstəyi də tələbələrə veriblər, elm əhlinə veriblər. Kənarda, içərdə, orada, burada oxuyan tələbələri axtarıblar ki, onların belə deyək, bir ehtiyacları varsa ödənilsin. Çünki haqq qatında bir tələbəni oxutmaq, ona yardım etmək, gələcəyə millətə yardım etmək deməkdir. Ağam, Allah razı olsun. Bax, bugün mən öz həyatımda verilişə gəlməmişdən öncə bizim ailəcə, bizə çox yaxın olan bir bacımız, çox hörmətli bir xanım bacımız inanslıdır. Onun atası yeni vəfat edibdir. Belə açıq da söyləyirəm, İnciməz Almaz xanım. O, atasının 40 məclisini verməyib nə edə biləcəyini soruşdu. Biz ona məsləhət bildik ki, çoxlu sayda yeməyə, azüqüyə ehtiyacı olanların təminatı üçün siz yardım edə bilərsiniz. O isə dərhal bununla razılaşdı və Ramazan boyunca, xüsusi olaraq bunu bir reklam etmədən, kiməsə bildirmədən, mən bunu niyə buradan dedim, təşvif forması üçün dedim və icra edəcəyini bildirdi. Hətta bu aksiyaya biz də qoşulacaq, yəni ünvanları göstərmək üçün. Məncə, belə nümunələri biz gündəmə gətirməliyik ki, insanlar Ramazanda tək mən oruç tutdum, nələr isə tapdım, süfrəmdə yedim, nemətlərin sahibinə şükür etdim, bitdi deyil. Biz məncə bunu daha çox çırpaqlıq ilə insanlara aşılasaq, elə doğru birlik və bərabərliyimizin həm də yaradan qatında təminatını almış olaraq doğru deyilmi? Nə gözəl iş görür bizim millətin evlatları. Baxın, xeyir işə, o xeyirpərvər insanların da dəstək verməsi, xeyirdə yarışı əslində Allah yer üzərinə əmr edib, inanan insanların belə bir yarışda cömərtlik göstərməsi, gerçəkdən fədakarlıq göstərməsi. Üzr istəyirəm, mən verişə gəlməmişdən bir orucu ikən qəlbimə bir fərəh gəldi bacımız belə qərar aldığı üçün. Ona görə söylədim bunu. Bəli, bizim insanlarımızın daxili dünyasında bir təmizlik var, bir paklıq var. Olur zaman-zaman bəzi insanlar görsün, dünyəvi bir şeylər, o paklığın üzərinə bir şeylər gələr. Amma doğru haqq söz söyləndiyi, tövsiyə edildiyi zaman görürsən, kükürədi ortaya çıxdı, onun xeyrxahlığı, gözəlliyi. Təşəkkür edirəm, Allah mələm. Minnətdarım, Allah mələm. Zeynəb xanım bir qədər əvvəl sualın birinci hissəsini vermişdi, digər sualı da var. Zeynəb xanım, eşidək yenidən. Eşidirik. Alo. Bəli. Seyitəman mələm, mən bir sual da sizə demək istəyirdim. Buyurun. Bəli, bizdə evdə uşağın bir yaşı var, o oruç tutur. Mən bilmək istəyirdim, görün, dini baxımdan onun tutduğu oruc, yəni onun yaşı çatı tutmalıdır, yoxsa tutmamalıdır. Allah qəbul etsin. Çox sağ olun, təşəkkür edirəm. Biz əvvəzdən
həmin uşağa bizim dualarımızı çatdırın. Allah razı olsun. Nə gözəl məmləkətimizin belə körpələri yetişir. Buyurun. Yaşı neçə dedi? 12, 12 mi dedi xanım redaktor? 3 dedi səhv eləmirəmsə. 3 yaş. 3 yaş olmaz. Yox, belə yəni əgər niyyətlənibsə 12 yaş. Ən azı gün ortaya qədər çıxsın deyək. Əslində balacalarımızı, körpələrimizin alışdırmaq üçün. Sahura əgər qalxarlarsa, o vaxtda durmuş olarlarsa, onları da cəlb etmək, gəl baxsın, görsün, o dünya gözləri ilə seyr etsin. Nə iş görürsünüz siz? Çünki onlar adət eləmir, insanlar gecə saat, məsələn, 3-də qalxıb, süfrə başında oturub, ailə, əfradı. Nə iş görürsünüz? Deyir ki, biz oruç tuturuq. Allah ziyafətinin fərqində olur onda. Yəni, onları alışdırmaq üçün, öyrətmək üçün ən azından bir, çünki Ramazan ayı bir təlim ayıdır, tərbiyə ayıdır. Yəni, bu baxımdan ancaq balaca uşaqlara, belə deyək, oruç tutsunlar, əmrini vermək və yaxud onu ilə saxlamaq onlara zülümdür. Ancaq müəyyən yaşa gəlib çatmışları, 8 yaşda, 10 yaşda təşviq etmək olar. Ola bilsin 3 saat tutarlar, 5 saat tuta bilərlər, gün ortaya qədər saxlaya bilərlər. Hətta belə demək olar ki, sənin orucunu alacam mən. Gün ortaya qədər orucu tut, əvə müqabilində bir hədiyə verərik, təşviq baxımından. Üzr istəyirəm, ağa müəllim, vaxtımız qısa olduğu üçün buna mən söyləyim ki, bizim öz doğmalarımızla bağlı uşaqlar əl çəkməyəndə ki, biz olmaz, biz israr etdik də ki, biz də oruc tutacağıq, yəni o başdana sahura bərabər durduqda, biz deyirdik, tamam, gəlin siz də bizlə bərabər oturun. Günün müəyyən bir saatında bilirdik ki, o rejimdə artıq bunların canına qəsdir. Deyirdik, bax, indi bax, İslamı hökmlə sizin orucunuzu asmanız vacibdir. Vacib. Yəni, onların mənəviyyatının da oruc anlayışının oturuşması üçün, çünki o heysiyata qanları ilə, canları ilə bağlanması üçün bu mesajların verilməsi gözəl bir fürsətdir. Təşəkkür edirəm, xanım redaktor. Çox sağ olun, yenə telefon xəttinə tamaşaçımız var. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Demə, mənim sualım orucluqla bağlıdır. Buyurun. Mən demə, ürəkdən əməliyyat olmuşam, həm də şəkər xəstəsiyəm. Və bu səbəbdən mən oruc tuta bilmirəm. Amma arzumdur oruc tutmaq. Bilmirəm, tutsa mənə ziyanlıq eləyər ya yox. Uca Allah, yoxdan var edən Rəbbimiz sizə və sizin timsalınızda bütün xəstələrimizə şəfa versin. Ağa müəllim, buyurun. Göstəriş budur ki, doktoru ilə mütləq məsləhətləşsin. Onun tövsiyəsinə uyğun olar. Doktor tövsiyəsi keçən dəfə söylədiyimiz kimi, həkim burada müştəhid sözündən daha üstün bir söz söylüyür. Onun tövsiyələrinə qulaq asın. Can çünki uca yaradanın əmanətidir. Bəli. Əmanətə xəyanəti isə yaradan heç vaxt bağışlamır. Buyurun, xanım redaktor. Bir Facebook sualını istəyirəm, səsləndirəm. Tamaşaçımız yazır ki, Ramazan ayında hansı əməllərin yerinə yetirilməsi çox vacib sayılır? Allah razı olsun, təşəkkür edirik. Buyurun. Ramazan daha üstün dahadır. Ramazan ayı Quran ayı olduğuna görə bizim ən çox möhtac olduğumuz, bəlkə də özümüzü bir çox sahələrdə bilgili kimi bildiyimiz ancaq ən çox xata etdiyimiz şeyləri biz bildiyimiz şeylərin içərisində görürük. Yenidən ümumiyyətlə Quranın əlləri ilə yoğrulmağa ehtiyacımız var. Gündəlik olaraq, baxın, çox özür istəyirəm, bəzən insanlar görürsünüz, o dollar dövizinin yuxarı aşağı düşməsinə çox həssasiyyətlə yanaşırlar. Gündəlik olaraq Quranın ayələrinə əgər biz o həssasiyyəti göstərə bilsək, Quranla aramızdakı olan məsafələri düzgün tənzimləyə bilsək, Allahın kitabını, mesajını, əbədi və əzəli xütbəsini yenidən ruhumuza oxutura bilsək, bu bizi yetişdirəcək. Sahabə nəslində bu yetişdirmişdi. Yeni nəslin yetişməsi üçün, formalaşması üçün, belə deyək, vətənini, dövlətini, bayrağını, millətini sevən insanları nə qədər saftsa, təmiz isə, nə qədər onlar mənən qüvvətlidirsə, deməli, onlar daha gözəl xidmət göstərəcəyinə inanır. Ağam, mən istəyirəm, mən hər zaman deyirəm ki, bir qrup insanlar, şəxsən mən özümdə, evə çatan kimi yeməyə nə var deyə sorarıq. Söhbət Ramazan ayından getmir, digər vaxtlarda. Mədənin azlığının təminatı üçün hətta yeməyə nə var deyə sorarıq. Amma ruhumuzun qidasını bəzən yaddan çıxararıq. Bu isə bizim mənəviyyatımızın zədələnməsinə bir bəd vəsilə olur. Çox gözəl söylədiniz. Allah sizdən razı olsun. Təşəkkür edirəm. Xanım redaktor. Xəttdə olan tamaşaçımız eşidir. Buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Demək, mənim sualım orucluqla bağlıdır. Buyurun. Mən demək, ürəkdən əməliyyat olmuşam, həm də şəkər xəstəsiyəm. Və bu səbəbdən mən oruc tuta bilmirəm. Amma arzumdur oruc tutmaq. Bilmirəm, tutsa mənə ziyanlıq eləyər ya yox. Biz bu sualı cavablandırdıq. Yenə də verildi bu sual bizə. Növbəti sual var mı xanım? Xanım reklam fasiləsi də az sonra davam eləyəcək. Buyurun.
İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Rekonlar bitdi, verilişimiz davam edir. Telefon xəttində bayaqdan gözləyən Əbülfəz müəllimi efirə birləşdirmək istəyirik. Buyurun. Eşidirik Əbülfəz müəllimi. Hala. Bəli. Salam, Seysam abi. Və aleyküm əsəlam, qardaşım. Necəsin inşallah? Allah razı olsun, Rəbbim sizləri sevsin, sevindirsin. Eşidirik sizi. Bu bayram da inşallah xeyirli olar. Cümlə, millətimiz üçün, dövlətimiz üçün inşallah, sizlər üçün. Buyurun, əziz qardaşım. Sualım bunun ibarət edir ki, Ramazanda ən gözəl və savab olan əməl hansıdır? Təşəkkür edirəm, Allah razı olsun. Buyurun. Təbii, Ramazanın özəl ibadəti orucdur. Ən üstün, əlbəttə ki, oruc. Bunu, necə ki, qurban bayramında ən gözəl qurban kəsmək olduğu kimi, Ramazan ayında da ən gözəl əməl təbii ki, oruc tutmaqdır. İki, ancaq oruçdan sonra fəzilətlər bölünür. Orucu insan sadəcə Allah rızası üçün tutmalı və bir səbəb axtarmamalı, səbəb axtarışında olmamalıdır. Böyük bir hikmət ondan ibarətdir, ac yalavac insanlar olur həyatda. İnsan ac qaldığı zaman, aclığın nə olduğunu, susuz qaldığı zaman, susuz insanın nə olduğunu, kim olduğunu anlayır. O halı yaşamaqla. Və dünyada ən zəngin insan oruç tutmaqla ən fəqir insanın həyatını yaşayır. Sadəcə bu sistem dindədir, İslamda. Təşəkkür edirəm, minnətdaram ağa müəllim. Buyurun, xanım redaktor. Yenə telefon xəttində tamaşaçımız var. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Qonaqlar, qonağımızı salamlayıram. Vəaləyküm salam. Çox gözəl bir kəlam, bir məsəl var. Bir, hər kimsə əziyyət versə nəfsinə Ramazanda, Allah da verər əcrini əlbət Ramazanda. İnşallah. Yəni, Allahdan mükafat gözləmək nə qədər nə düzgündür? Yəni, normaldırmı, bəyənləndirmə? Təşəkkür edirəm. Təşəkkür edirik. Allah sizdən razı olsun. Minnətdarıq. Allah sizinlə olsun. Buyurun, ağa müəllim. Rəbbimizdən nə gözləmək? Mükafat gözləmək. Mükafat. Təbii, bir qul xaliqindən mükafat gözləyər o sürprizlər. Cənnət nədir biz? Rəbbimizin cəmalını seyr etmək nədir? Həm də onun xəzinəsi də sonsuzdur. Bəli, o deyir, məndən istəyin. O özü deyir, məndən istəyin. Bəli, Allah özü deyir ki, istəyin, mən verim. Yəni, Rəbbim özü deyir, Quran-ı kərimdə buyurur ki, məndən istəyin. Bəli, ona görə insan Rəbbindən istəyəcək, amma verilən şeylərə də şükür edəcək. Amma istəmək üçün də onun haqqı olacaq. İki də, verilən nemətləri insan paylaşar. Çünki maddi bir neməti Allah əta eləyibsə, onu yemək, içmək sadəcə şükür etmək demək deyil. Maddi nemət bir insanın əlinə gəlibsə, onu payladığı zaman o nemətin şükürünü etmiş olur. Təşəkkür edirəm, minnətdarım. Xanım redaktor. Bir tamaşaçı sualını istəyirəm, səsləndirəm. Tamaşaçımız yazır. Mən ailəcə sizi Moskvadan salamlayıram. İnan verilişinin hər gün olmasına sevinirik. Sualım belədir. Əgər bir adam 30 gün oruç tutursa və bu 30 gündə mənəvi saflaşmanın, mənəviyyatın yüksəlişinə çata bilmirsə, buna əngəl olan nədir? Gülnarə Həmidova yazır. Gülnarə xanımın timsalında qürbətdə yaşayan bütün soydaşlarımıza salam və dualarımı göndərirəm. Allah hər birinizdən razı olsun. Buyurun, ağa müəllim, qısa edək cavabları ki, vaxtımız məhduddur. Olaraq, açığı Ramazanın feyzini, ləzzətini almaq üçün insan gərək daxili dünyasını ona hazırlasın. Kimdən bir problemi varsa, onu bağışlasın. Ruhunun belə dərinliklərində, qəlbinin dərinliklərində kimə aid zərrə qədər bir kin, nifrət varsa, onu oradan yox eləsin, çıxarsın ki, Allah o mənəvi dünyasına pay versin. Yoxsa insan gerçəkdən Ramazandan gözlənən bir şeylər ala bilməyəcək. Biz Qədir gecəsi kimi bir gecəyə doğru gedirik. Ona görə gündəlik olaraq dualarını, zikirlərini, gündəlik olaraq vəzifələrini yerinə yetirən insan ümid edir ki, Ramazanın sonunda Ramazan məktəbindən özəl bir təlim alacaq, bir tərbiyə görəcək. Minnətdaram, gözəl və mükəmməl bir cavabdır. Xanım redaktor. Eşidək tamaşaçımızı, telefonda gözləyirik. Eşidirik sizi. Axşamınız xeyir. Axşamınız xeyir olsun. Siz Cəmasçı salamlayıram, qonağınızı da salamlayıram. Mən 3 gün Recep ayının orucunu tutmuşam, 3 gündə Ramazan ayının orucunu tutmuşam. Bəli. Mən sabahlarım səfərə çıxmalıyam, 5 gün səfərim var. Mən bu müddət ərzində orucumu saxlayamalıyam, yoxsa nətər tuta bilərəm? Allah qəbul etsin, Allah səfərinizi uğurlu etsin. Buyurun, ağa müəllim. Və müsafirlərlə bağlı Quranın hökmü var. Əgər o səfər həddinə çatırsa, müsafir sayılır və müsafir sayıldığına görə onun sahura qalxması, axşam iftar etməsi bir çətinliyə düşür. Bu baxımdan biz həmişə söylədiyimiz cümlə var ki, Ramazan ayında çalışaq səfər etməyək. Zəruri səfərlər çıxdığı zaman da müsafir olursa, təbii nə zaman məmləkətimizə dönər isə, o zaman 5 günü, 3 gün, neçə gündürsə onun qəzasını yerinə yetirək. Amma böyük bir fürsətdir. Ramazanın orucunu qaçırmayaq.
Çünki bu günləri Allah... O bəzən labid olur insan. Bəli, o zərurətdən xeyir, olanlar... Xeyir, şəhər, məzlislər olur, filan olur. Bəli. O anlaşılandır. Bəli. Təşəkkür edirəm. Buyurun, xanım dedə. Bir tamaşaçı sualını istəyirəm, buyurun. Oxuyum. Tamaşaçımız yazır ki, mənim 13 yaşım var, oruç tuturam. Amma bilmək istəyirəm ki, neçə yaşından oruç tutmaq vacibdir? Allah razı olsun. Allah 13 yaşında oruç tutan körpəmizi bəxtiyar etsin, gələcəyini parlaq etsin. Nə gözəl nümunədir. Buyurun. Biz əslində bir şəxsiyyət kimi baxırıq. Artıq 13 yaşına çatan bir insan yeniyetmədə özünü tanıyır. Özəlliklə, məsələn, o bunun ağırlığını, yükünü düşünürsə, dərk edirsə, gücü də çatırsa, çox gözəl. Tariximizə baxanda 12 yaşında... Əslində neçə yaşdan uyğundur? Yəni, yaş etibarilə 13-15 yaş məsələsi var. İndi amma fətlərdə dəyişə bilər. Yəni, yeniyetməlik dövrünə, çağına çatan uşaqlarda dəyişə bilər. 10 yaşında çatan olur, bəli. 11-də çatan olur. Amma 13-15 yaş özəl olaraq götürülür. Təşəkkür edirəm. Xanım rektor, vaxtımız var mı? Yenə, bəli, vaxtımız var. Haradasa 7-8 dəqiqə buyurun. Vaxtımız var. İstəyirəm yenə tamaşaçı buyurun. Sualını oxuyum. Qısa edərik cavabları. Tamaşaçımız yazır ki, əgər mən namaz qılmıramsa, oruç tutmuramsa, amma çox xeyirxah bir insanam, kasıblara yardım edirəm. Yəni, bir sözlə Allaha xoş olan işlərlə məşğulam. Cənnətə düşə bilərəmmi? Nə gözəl, amma iddia isə çox böyükdür. Buyur. Yəni, əslində biz dinin söylədiklərini söyləməklə mükəlləfik. Biz sevdirərək sadəcə anladırıq insanlarımıza. Namaz Miraç hədiyəsidir, namaz cənnətin açarıdır. Bu açarı almadan Allah Rəsulu aleyhissalatü vəsələmə iman etmiş elə bir müsəlman olmayıbdır ki, o namazsız qalsın, bir namaz olsun. Mələklərin belə deyək, o mənəvi hüzurunda Allahın belə deyək, o qibdə halına gətirdiyi insanlar təbii ki, o mənəvi mədəniyyəti yaşayan insanlardır. Namaz dinin sütunudur. Onu uçurarkən, onu yerinə yetirmədən cənnət olmur. Amma biz bir cümlə söyləyək ki, Rəbbimizin rəhməti genişdir. Yəni, Allah kimi cənnətə, kimi cəhənnəmə qoyacağını heç kim bilməz. Ancaq Quran-ı Kərimi söylüyor ki, bir surədəki cənnət cəhənnəm əhli bir-birindən soruşduğu zaman, cəhənnəm əhlinə deyirlər ki, sizi cəhənnəmə atan nədir? Gətirilən dəlil ilk biz dünyada namaz qılmayanlardan idik, deyə verilən cavabdır. Təşəkkür edirəm. İnşallah o xeyir əməllər günün birində namaza da mübarək vəsil olar. İnşallah. Buyurun, xanım redaktor. Çox sağ olun, Cahangir müəllim. Telefon xəttində də eşidək Cahangir müəllim. Eşidirik Cahangir müəllimi. Allahın salamı olsun ağamıza, onun pak ailəsinə. Və aleyküm əsəlam, qardaşım. Həmsinin bizim qonağımız olan əziz ağa qardaşımıza. Allah razı olsun. Dəmiyyən İnam kollektivinə. Təşəkkür edirik, qardaşım. Buyurun. Allah sizin oruz namazlarınızı qəbul edir. Cümləmizin, millətimizin, İslamın. Bilmək istəyirdim ki, bu oruzluqda, Ramazanda kəsilən qurbanın fəziləti haqqında nə deyə bilər ağa qardaşımız? Allah razı olsun. Yəni, bir kəsə Allah rizası üçün o kəslərə ki, iftar süfrəsində veriləcək o qurban, onun fəziləti haqqında inşallah. Allah razı olsun, təşəkkür edirəm. Allah sizlərin doğrusu namazlarını əksikləri ilə qəbul etsin. Ağa mənim, qısa olaraq. Ramazanda əslində nəfsin nəfəsini kəsən əməllər var. Onların biri də maddi yardımla insanların qarşısına çıxmaqdır. Allahın verdiyi o xəzinədən fəqir füqaraya, oruç tutan insanlara, ac qarınları yardımlaşma. Bu əvəzsiz bir nemətdir, əvəzsiz bir əməldir. Qurban kəsmək caizdir, gözəldir. Təbii ki, əgər bu da iftara, əgər süfrə açılacaqsa, bu gözəlliyi üzərinə bir gözəllikdir. Minnətdaram, gözəl və mükəmməl bir cavab. Xanım redaktor. Yenə tamaşaçı sualını buyurun. İstəyirəm, səsləndirəm. Tamaşaçımız yazır ki, namaz qılmıram, 25 yaşım var, amma oruç tuturam, gələn ildən namaz da qılacam. Qılmadığım namazların qəzası olacaqmı? Allah qəbul etsin, nə gözəl başlayacaq, bəlkə də gələn ilə ehtiyac qalmayacaq. Ağa müəllim indi dedikdən dərhal sonra şam namazına gedəcək inşallah. Buyurun. Kəş, bu, mən danışmayayım, bu dua yerinə keçsin. Buyurun, bu qardaşımızdan da rica edəyərdik, gerçəkdən gitsin, bir qüsul da alsın, şam namazına qoşulsun, bugündən namazına başlasın. Allah razı olsun. Buyurun, xanım redaktor. Yenə tamaşaçı olacaq. Telefon xəttində eşidək tamaşaçımızı, buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mən oğlumla Qəbələ rayonuna dincəlməyə getmişdim. Hər ikimiz oruçluq başlayandan oruç tuturum. Ancaq biz orucumuzu pozmadıq. Orucumuzu, yəni, oruç tutduq, iftarımızı etdik. Bu nə dərəcədə doğrudur? Bu qəbul olur mu, yoxsa yox? Niyə də olmasın? Allah qəbul etsin. Buyurun, ağabeyim. Valla bir insan üçün əgər belə bir şəraiti də varsa, yəni rahat sahurunda, iftarında, yerinə, yurduna görə
Ramazan ayından ibadətinizə davam edirsən, ibadətlərini yerinə yetirsən. Maşallah. Biz ancaq maşallah deyərik və Allah qəbul etsin deyirik. Buyurun xanım redaktor. Yenə tamaşaçı sualını oxuyacağım. Tamaşaçımız yazır ki, yalnız Ramazan ayında namaz qılmaq düzgün hesab edilə bilərmi? Bu da çox maraqlı bir sualdır. İnsanlarımız bəzən ibadətə və Allaha itaat könlü ilə yenicə daxil olan his sahibləri var ki, onlar deyirlər bu Ramazanda başlayım, növbəti Ramazana qədər Allah mənə gözəl fürsətlər verər. Buyurun. Xeyr, işdə ləngimək, təxirə salmaq doğru deyil. Hələ də ki, işin içərisində namaz kimi insanı mənəvi bir yüksəlişə aparan bir ibadət varsa, onu təxirə salmaq böyük bir günahdır. Əslində, onu təcil etmək, yerinə yetirməyə çalışmaq, elə dəstəmazımızı alaq. Necə ki, su bir qurumuş torpağın üzərinə düşdüyü zaman, çat-çat olmuş torpağın üzərinə düşən nədirsə, dəstəmaz suyu da bizim könül torpağımıza düşən elə bir rəhmət yağışıdır. Biz Allah qəbul etsin deyək. İnşallah. Minnətdaram. Xanım redaktor. Tamaşaçılarımız Facebook ünvanımıza çox yazır. İstəyirəm onlardan birini biz qısa edərik, siz oxuyun. Bəli, tamaşaçımız yazır ki, oruç tutan insan spirtə əl vursa, onun orucu pozularmı? Təşəkkür edirəm, ağa mənim. Nəyə əl vursa? Spirtə. Yox, oruçlu içən. Spirt belə deyək, içilməsi yasaqdır. Ondan tibbi istifadədə heç bir problemi yoxdur. Minnətdaram. Xanım redaktor. Tamaşaçımız olacaq telefon xəttində. Eşidək. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mübarək olsun. Yəni sizinlə. Ramazan ayınız mübarək olsun. Sizinlə bərabər. Mənim hədiyyə vardı. Buyurun. Mənim qızımın birinin 12, birinin 11 yaşı var. Yəni həddi buluq deyil. Bəli. Amma oruç tuturlar. Mən bilmək istəyirəm bunun savabı qızlara yazılır yoxsa mənə yazılır? Ya valideynlərinə yazılır. Yenə də Ramazan ayınız mübarək olsun. İnşallah sizinlə bərabər. Allah sizdən razı olsun. Allah qızlarınızı xoşbəxt etsin. Rəbbim onları gözəl tali ilə müjdələsin. Buyurun ağam. Allah dualarınızı qəbul etsin. Amin. 10 yaşına qədər deyir ki, namazı əslində üzərində dayanılır hədislərdə. Bu deməkdir ki, bir valideyn 10 yaşında Allahın hüzuruna elə bir insan şəxsiyyət çıxarmalıdır ki, o bu dünyanın ən üstün əməli olan ibadətləri yerinə yetirəcək bir fərdi yetişdirib. Bu o deməkdir. Amma 11 yaş belə deyə, həddi buluq yaxşı deyilsə, inşallah Allah səbəb verər, o ailəyə də gələr, anaya da gələr, atıya da gedər. Bütün ailəyə inşallah. Təbii ki, bir rəhmətdir əslində. Gözəl. Xanım redaktor. Yenə Facebook suallarından istəyirəm birini səsləndirəm. Tamaşaçımız yazır ki, imsaka qalxa bilmirəm, amma gün ərzində özümü çox rahat hiss edirəm. Orucum batır olmaz ki. Təşəkkür edirəm. İnsanlarımız orucdan, yeni orucdanlar hətta deyirlər ki, mən keçən verilişdə dedim, deyir, yanımıza bir fincan su qoyuruq, onu içirik və yenidən yatırıq. Amma sahurda bərəkət var, sevgili Rəsulullahın buyurduğu mübarək kəlam da var. Buyurun, ağa müəllim, qısa olaraq. Sahurda qalmaq, dua etmək, zikir etmək, eyni zamanda su qəbul etmək, qida qəbul etmək bir bərəkət kimi söylədiyiniz hədis-i şərifdən gəlir. Ona görə elə eləməyək ki, biz axşamdan yeyək, yataq. Əslində, Ramazan ayı yeyib yatmaq ayı deyil. Mələklər gələndə ona bəli, kim salam Ramazan, verəcək? Ramazan ayı biraz yatmaqdan da kəsmək, xeyir əməllərə yönəltmək. Yəni, biraz da yatmağımıza bir ölçü gətirək. Yəni. Minnətdaram, ağam ərim. Buyurun, xanım redaktor. Telefon xəttində tamaşaçımız gözləyir. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mən Lənkəran'a gedmək istəyirəm ailəmlə. Anamın, atamın orada ata mülkü var. Amma mənim orada ata mülküm yoxdur. Yol boyunca oruç tutmaq olar ya, yox. Təşəkkür edirik. Sağ-salamat gedin, qəzasız, bəlasız dönün inşallah. Buyurun, ağam əlim. Əgər orucun təyin edilən o sərhədlərindən aşıb gedəcəksə, bundan bağlı ölçülər var. Tam ki, elə məzhəblərimiz var. 90 kilometr və yaxud 48 kilometr. O həddi tərəxüs deyilən bir yer var. Əgər budursa, yəni görüşlərdə dəyişilir. Bəli, günortadan sonra çıxarsa, artıq axşamdan inşallah çatar. Orucunu da saxlamış olun. İnşallah. Bizdən də salam söyləyərsiniz böyüklərə. Buyurun. Çox sağ olun. Yenə Facebook sualını istəyirəm, səsləndirəm. Tamaşaçımız yazır ki, oruç tuturam, fitrə də verməliyəm mi? Nə gözəl, oruç tutub süfrədə verməyə maddi gücü varsa. Fitrə vermək. Hə, fitrə mi deyir? Hə, buyurun, bəli, fitrə fitrətdən gələn bir kəlmədir. Təbii ki, bu günləri xəstəliyindən dolayı oruç tuta bilməyən insanlar öz oruç tuta bilmir, məcbur yəsində onun müqabilində səhər axşam nə yiyəcəksə onu bir fəqirə verməlidir. Bu da bir hökmdür əslində. Fitrə nədir? Oruç deyir ki, tutulan oruç səmadan asılı qalır. O fitrə verildiyi zaman Allah da dərgahında orucu qəbul edir. Həm də deyə, bir el arasında bir ifadə də var, dədə babadan qalma deyək. Bizim bir milli kimliyimiz də var. Deyir, onda Allah səndən daha çox razı qalar. İnşallah. Təşəkkür edirəm. Xanım redaktor. Telefon xəttindəki tamaşaçımızın sualını eşidək. Buyurun. Eşidirik sizi. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Mən
15 ildir namaz qıldıram. 15 ildir namaz qılandan 2 dəfə 1 ay, 1 ay orucum, namazımı saxlamışam. Onlar mən orucluqda onların qəzasını qılam. Allah qəbul etsin. Niyə də olmasın, buyurun. Bəli, olsun yəni. Əslində ləngimişik. İmkan varsa mütləq qılaq. Yəni. Allah razı olsun. Xanım redaktor. Yenə tamaşaçı sualını istəyirəm oxuyum. Tamaşaçımız yazır ki, mən böyrək köçürmə əməliyyatı keçirmişəm. 8 dərman qəbul edirəm fərqli saatlarda, amma oruc da tutmaq istəyirəm. Sizdən məsləhət istəyir. Rəbbimiz şəfa versin. Buyurun, ağa məlum. Yəni, ağır böyrək xəstəliklərində təyin olunmur oruc tutması. Yenə də həkimlə müraciət eləsin, həkimlə məsləhət. Həkim uyğun bilərsə tuta bilər. Bəli, mütləq həkim. Bu məsələlərdə mütləq həkimdən. Həkimin rolu əsasdır. Bəli. Təşəkkür edirəm. Xanım redaktor. Tamaşaçılarımız çox xahiş edirlər ki, onların suallarını hər birini səsləndirin. Bu da digər suala buyurun, bənzər olsa da məcburam səsləndirim. Buyurun. Yazır ki, oksigen qəbul edirəm, xəstəyəm. Bu orucuma mani ola bilərmi, yoxsa yox? Allah yardım etsin. Buyurun. Xeyr, oksigen qəbul etmək orucu pozmaz. Orucu pozacaq amillərin içərisində yoxdur. Yoxdur, eləmi? Yəni orucunu davam edə bilər. Minnətdaram sizə. Xanım redaktor. Tamaşaçımız, bir tamaşaçımız dünən bu sualı cavablandırmışdınız. Ramazan ayının mənasını istəyir soruşsun sizdən. Bir də mümkünsə bu barədə. Biz bunu hər gün cavablandırmağa hazırıq. Çünki mövzumuz orucluqdur. Buyurun. Nədir Ramazan? Ramada kökündən götürülmüş. Mənası isti qumların üzərində getmək. Başqa bir mənası günahları yandıran anlamına gəlir. Başqa bir mənası da yaz fəslində enən yağışı xatırladır. Bütün yönlərindən baxanda bir təmizlik istər, yağışın təmizlənməsi. Məsələn, necə ki, insanın gözü əgər ağlamağı bacarırsa, o könüldən gələn hikmətin yollarını açır. Yağışın enişi bir təmizlikdir, paklıqdır və yaxud da isti qumların üzərində gəzmək, istiliyin özündə bir başqa bir nemət var. Hansı yöndən yanaşılırsa yanaşılsın, yəni Ramazan bir təmizlənmə ayıdır. Ramazan həm də rəhmətin, bərəkətin, barışın ünvanıdır deyə bilərəm. İnşallah. Minnətdaram. Xanım redaktor. Oruç tutmaq üçün tamaşaçımız yazır ki, oruç tutmaq üçün güclü iradəyə malik olmaq mütləqdirmi? Buyurun, ağa müəllim. Təbii ki, güclü iradəyə sahib olmaq üçün güclü imana sahib olmaq lazımdır. İradədir, imandır, fitrətdir, əqildir, şərəfdir, vicdandır. Bunlar insan fitrətində olan gerçəklərdir. Bunlar qorunduğu zaman bir insan şəxsiyyəti dimdik qalır. Onun şəxsiyyət ağacı bar verir. Bunlardan biri zədələndiyi zaman insanın dünyası çökür. Amma ilahi etiqad gücü ilə də iradəyə sahiblənməsən, artıq bu məsələ yanlış bir məqama gəlib çatır. O doğrudur. Təbii ki, insan iradəsi o qədər böyükdür ki, ona milli iradə biz deyirik, millətin iradəsi. Fəli. Yəni, insanların iradəsinin bir araya gəlməsi milli iradə eləyir. Fəli. Bu bir dəyərdir millət üçün. Minnətdaram. Buyurun, xanım çox redaktor. Çox sağ olun, artıq efir vaxtımız bitti, sağlaşmasın. Allah razı olsun, necə bitti bilmədik. Bu, Ramazanın bərəkətindəndir. Ağa mənim, çox sağ olun, təşəkkür edirik. Təşəkkür yenə də gəldiniz öz sözünüzlə, iman və təqva heysiyyatı ilə, tövsiyələrinizlə. Bizim marifləndirmə işimizdə yaxından iştirak etdiniz. Olun, Allah oruç namazlarınızı qəbul etsin. Minnətdaram sizə. Sağ olun. Əziz inam siz sağ olun. Əziz inam sevərlər, əziz inananlar. Əziz oruç tutub, oruc ibadətində fəzilətini, savabını Cənab-ı Haqdan umaraq, Allahdan diləyən, hacətlərini Rəbbimdən istəyən əziz izləyənlərimiz. Uca Allah oruç namazlarınızı əksikləri ilə qəbul etsin. Bu Ramazanda edilən dualar şəksiz qəbuldur. Biz də belə bir dua edək. Uca Allah millətimizin və dövlətimizin düşmənlərinə heç vaxt fürsət verməsin. Aləmləri nizamla idarə edən, canımız qüdrəti əlində olan Rəbbimiz, barıt qoxuyan səngərlərimizdə, bizlərin namus və şərəfinin keşiyində duran milli ordumuzun qəhrəman zabit vəskərlərini ani əcəldən, ani ölümdən, qəfil düşmən gülləsindən hər bir an mühafizə edərək, hər bir an öz əmanətində saxlasın. Əziz inam sevərlər, sabah eyni vaxtda, eyni məkanda görüşmək dualarımla sizlərdən ayrılıram. Allaha əmanət olun. Uca Allah canımız, can Azərbaycanımızı qorusun. Amin. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.